Mən sizi salamlayıram. Bizi izləyən izləyicilərimizi salamlayıram. Biz Söyüdlü Gədəbəy rayonunun Söyüdlü kəndində baş vermiş o polis vətəndaş qarşıdurması ilə bağlı işgəncələr əleyhinə araşdırmalar mərkəzi olaraq öz mövqeyimizi açıqlamışıq və bunu da yaymışıq. Orada biz öz açıqlamamızda da polisin bu qanunsuz hərəkətini pisləmişik və hökuməti insan hüquqlarına hörmət etməyə vəzifə səlahiyyətlərini aşmış polis əməkdaşlarının da cəzalandırılmasını tələb eləmiş hökumətdən. Mən hesab edirəm ki, bu məsələlər mütləq öz həllini tapmalıdır. Bu birinci dəfə deyil. Bundan əvvəl Saatlı rayonunda da baş verdi bundan bağlı, su ilə bağlı məsələlər, vətəndaş polis qarşıdurması. Orada da xəsarət alanlar oldu. Ondan sonra Daşkəsən rayonunda baş verdi. Orada da otlaq sahəsi ilə bağlı, kənd camaatının heyvan otlaq sahələri ilə bağlı orada hansısa məmurlar zəbt edib bu həmin əraziləri və vətəndaşlar da çıxdı öz hüquqlarını müdafiə edirdi və yenə də orada da polisi verdilər qabağa və s. və əlaxır. İndi də dünən Gədəbəy rayonunun bu Söyüdlü kəndində baş verən o istində doğrusu həmin mənzərəyə belə deyək də seyr eləmək ürək ağrıcı bir məqamlardır. Çünki biz kənd danışanda rayonların inkişafından danışırıq, rayonlarda iş yerlərinin açılmasından danışırıq, kənd cəmatlarına, kəndçilərə belə deyək də normal şəraitin yaradılmandan danışırıq. Və müəyyən bir təbəqədə gedir həmin kənd cəmatının torpağın və s. otlaq sahələrini əllərindən alırlar, oradan zavod dikirlər, taxıl əkirlər, nə edirlər, hansı bu məmurlar. Mən hesab edirəm ki, bu məsələlər öz həllərini tapmalıdır. Bir də bu cəzasızlıq sindromuna son qoymaq lazımdır. Dünənki hadisə onu göstərdi ki, polisin o hərəkəti, yəni polis işçilərin, əməkdaşların cəzasız qalmaları dünənki o mənzərəni yaratdı. Orada mən baxdım o videolara doğrusu, yaşlı bir ananın güclə yeri qadını. Ona götürüb arxadan göz yaşardıcı qaz balonu vururlar və s. İndi onu yəqin ki, mən hesab edirəm ki, o mütləq cəzalandırılmalıdır. Çünki onlara tapşırıq verənlər, mən inanmıram ki, elə bir tapşırıq versinlər ki, geçsinlər bir ahalı qadına elə bir hərəkət eləsinlər. Çox sərt davranış və göz yaşardıcı qazdan istifadə eləsinlər. Amma məsələ bu deyil, bilirsiniz. Bizdə müəyyən bir tərəqə var. Deyirlər ki, polis əməkdaşları təlimata bağlıdır və s. Mən də qəbul edirəm, təlimata bağlıdır və s. və laxır. Amma qanunsuz təlimatı, qanunsuz əmrlərin yerinə yetirilməsində belə deyək ki, kim burcu deyil, o cümlədən də polis əməkdaşları qanunsuz əmrləri yerinə yetirməməlidirlər. Çünki orada görürlər ki, mübahisənin doğru səbəb nədir? Doğru səbəb odur ki, Gədəbəyin bir Ucqar kəndində kənd camatı gedib həmin o qızıl emalı zavodundan axdılan zəhərli o tullantılarla bağlı etiraz edir, onunla bağlı yaradılmış o suyunur gölü və yaxud da onun üstün bağlanmasını və yaxud da onun həmin ərazidən köçürülməsini tələb edirlər. Və cəmaat da haqlıdır tələblərdə. Çünki həmin zərərdən bilirsiniz ki, ətraf mühitə, ekologiya, ziyan dəyməklə yanaşıb, həm də insanların sağlamlığında problemlər yaradır. Çünki kənd cəmaatı orada mütləq o həmin kənddə yaşayan və həmin ətrafda yaşayan insanların səhhətlərində getdikcə gələcəkdə ciddi problemlər yaradacaq və onlar da indidən durub bunu qarşısını almaqdan sonra mübarizə aparırlar və hüquqlarını tələb edirlər. Amma bunun üzərindən götürüb orada o polis baskısından həmin cəmaatı yatırtmaq olduqca səhv addımdır. Mən hesab edirəm ki, bu məsələlərlə bağlı hakimiyyət ciddi ölçü götürməlidir və polis gücündən problemlərin həlli məsələsinə son qoymalıdır. İnsanlarla danışıqlar aparmalıdır. Onların qanunlu tələbləri, əgər qanunludursa, yerinə yetirmək lazımdır və o kənd cəmatında bir mənalı olaraq tələbləri qanunludur. Çünki həmin ərazidə yaşayırlar və orada da, belə deyək, öz heyvan otlaqları, sahələri var, uşaqlar orada böyüyür və s. Və ona görə tələblər bir mənalı şəkildə haqlıdır, amma polisin orada həddən ziyada, belə deyək, amansızcasına belə bir kənd cəmatında baskın etməsi mütləq öz əlini tapmalıdır, mütləq araşdırılmalıdır, mütləq orada cəzalandırmalar olmalıdır.